Bunu tebrik ediyorum, onu da teşekkür ediyorum. Azerbaycan futbolu için yeni bir belediyede tarih yazmanın bir adımlığında söz. Bundan bağlı fikirlerce bilmek istiyorum. İnanın ki mənə gəlir ki, çox dərindən bunu düşünməli deyirik. Çünki bəlkə də belə hallar olub, komanda son anlarda nəticəni əldən verib. Əksinə daha da soyuqqanlı, daha da bacarıqlı olmağa çalışmalıyıq və daha da daha yaxşı hazır olmağa çalışmalıyıq. Çünki hakim yani heç bir qalibiyyəti yoxdur. Pişmanla demək olar məğlub olub. Ona görə məncə çox istəkli gələcəklər Bakıya. Biz buna hazır olmalıyıq ki, son oyunda qalib gəlmək istəyəcəklər. Ona görə biz çox intizamlı oyuna hazırlaşmalıyıq. Çox intizamlı oyuna hazırlaşmalıyıq. Həddindən artıq agresiv olsa, həddindən artıq istəkli olsa bu bizə mane ola bilər. Və çox meydanda sadece çalışıp verilen tapşırıqları öz oyunumuzu düzgün icra etməliyik. Ona görə hal-hazırda mən çox qarşıdakı oyunlar, çempionat oyunlarında bu oyunları hazırlayacağız və bu oyuna kimi inşallah bir neçə günümüz olacaq. Həm də rəqibin oyununa baxandan sonra komandan çalışacak ki, bir düzgün, yəni soyuqqanlı bir formada oyun hazırlamalıyıq.